Salam, hər vaxtınız xeyir. Demək, fonetika bölməsindən bəzi qaydaların izahını verəcəm. Hansı qaydalar vacibdir, hansı qaydaları bilməyimiz şərtdir. Birinci, kəmiyyət fərqi, keyfiyyət fərqi. Kəmiyyət fərqi, bir də keyfiyyət fərqi. Kəmiyyət fərqi nədir? Əgər bir sözdə səs düşümü və yaxud da səs artımı varsa, o olacaq nə? Kəmiyyət fərqi. Nümunə yazaq. Məsələn, ədəbiyyat sözünü yazıram. Tələffüzdə y-nın biri düşür. Demək, burada kəmiyyət fərqi var. Tutaq ki, yazıram. Atamla. Tələffüz olur. Atamla. Səs artımı baş verdi. Səs artımı baş verirsə, demək kəmiyyət fərqidir. Yaxşı, keyfiyyət fərqi nədir? Keyfiyyət fərqi səs dəyişimidir. Tutaq ki, qoyaq 2 keyfiyyət fərqi. Tutaq ki, yazıram məskən. Tələffüz olacaq məskən. Çırcı əvəzləməsi baş verdi. Hətta, qıdı əvəzləməsi baş verəcək. Yəni hərf tələffüz zamanı fərqli tələffüz olunursa, o artıq keyfiyyət fərqi sayılır. Sonra, fonetika bölməsində mən çox xırdalıqlara getirəm. Yəni, saitlərdir, samitlərdir. Yəni, bunu əksəriyyət bilir. Yəni, bu mövzuları bilməyən yoxdur. Məsələn, fonetika bölməsində var 4 söz. Nərə. Bunların tələffüzü necədir? Əgər balıq növü olsa, nərə. Olacaq, yəni tələffüzü bu formada. Yox, əgər qışqırtı, bağırtı mənasını versə, nərə. Səs uzanması baş verir. Yəni, bu sözlərin yazılışı eyni cürdür. Amma tələffüzündə səs uzanması baş verir deyə, leksik mənası da fərqli olacaq. Leksik mənası da fərqli olacaq. Sonra, məsələn, nərə sözüdür, tutaq ki, dava sözünü yazaq. Səs uzanması yoxsa dava dərman deməkdir. Səs uzanması varsa dalaşmaq deməkdir. Bura əlavə edərik əyan sözün, bəzən sözün, yəni bu sözlər də bu qəbildəndir. Yadımızda saxlayaq ki, bu sözlər amonim olmaz. Biz leksikologiya bölməsində, yəni də bu mövzuya qaydacağıq. Yəni bu sözlər amonim sayılmaz. Çünki tələffüzündə səs uzanması var. Fonetikanı gözəl bilməkdən ötürü mütləq sözlərin orfoqrafiyasını və orfoepiyasını yaxşı öyrənmək lazımdır. Əsas, yəni testlərə, sınaqlara orfoqrafiya düşür. Sonra, məsələn, belə bir sözlər var. Sənətkar, çar, zəhmət, keş, aşpaz. Bu tipli sözlərin tələffüzünə fikir verək. Yadımızda saxlayaq ki, çar, keş, paz sözün tərkibində olanda olduğu kimi tələffüz olunur. Niyə? Çünki bu sözlər mənbə dildə, yəni fars dilində özləri bir sözdür. Bizim dildə şəkilçi formasındadır. Yəni biz bunları dəyişə bilmərik. Yəni sənətkar, sənətkar olmaz. Olacaq necə? Sənətkar olduğu kimi qalacaq. Zəhmət keş olduğu kimi qalacaq. Aşpaz olduğu kimi qalacaq. Yəni biz onu aşpaz kimi verə bilmərik. Fonetikadan, yəni ümumiyyətlə qaydalar çoxdur. Hissə-hissə izah edib YouTube'a yerləşdirəcəm. Tutaq ki, məsələn, yanlış sözü. Bu söz çox məşhur sözdür. Bütün demək olar ki, imtahanlara, sınaqlara düşür. Yəni, bütün deməyək, sıx-sıx düşür. Yanlış sözün yanılmaq sözü ilə yadda saxlayın. Yanlış nə zaman olur? Sən fikrində və yaxud da əməlində yanılırsan. Məsələn, məşhur sözü. Birinci ş gəlir. Məşhur. Təxris sözü. Məsələn, təxris deyirlər. Təxris kimi tələffüz edilir. Əslində təxris olmaz. Tərk sözü ilə yadda saxlayın. Tərxis. Bu formadadır. Təxris yanlışdır. Tərxis. Tərk sözü ilə yadda saxlayın. Tərxis nə idi? Məsələn, əsgərlərin buraxılışı. Hərbiçilərin buraxılmasıdır. Tərk, tərxis. Hərbiçi. Əksəriyyət hərbiçi deyir də, hərbiçi. Amma yanlışdır. Niyə? Hərbiçi olmaz, hərbiçi olar. Səbəbini də deyim. Yazdıq hərbiçi sözün. Hərb sözün kökü leksik şəkilçi. Daha doğrusu, hərbi. Götürdük leksik şəkilçi. Düzdür. Hərb sözünə, hərbi sözü i qoşuldu, nə əmələ gətirdi? Sifət əmələ gətirdi. Hərbi forma, hərbici. İndi deyin görün mənə, yazın şərhlərdə. Hərbiçi sözünə, yəni belə deyim, hərbi sifətinə çi şəkilçisi qoşular? Əlbəttə ki, qoşulmaz. Niyə qoşulmaz?
Çünki çi şəkilçisi bilir ki, isimlərə qoşulub ism əmələ gətirir. Sifətə qoşulub ism əmələ gətirə bilməz, yanlışdır. Demək olacaq hərfçi formasında.